Salam əziz tamaşaçılar. İdrak kulturoloji verilişi efirdədir. Bugün bizim mövzumuz innovativ təfəkkür mədəniyyətinə həsr olunub. Tamaşaçıların bəziləri ola bilsin ki, bax belə bir məsələnin qoyuluşuyla birinci dəfə rastlaşırlar. Hər halda mən ona görə istəyərdim ki, bir balaca yüngülvari açıqlama verim, amma ondan qabaq mən istərdim bizim hörmətli əziz qonaqlarımızı sizə təqdim edim. Bugün studiyamızda Respublikamızın tanınmış, hörmətli iki gözəl alimi, professoru iştirak edir. İcazə verin, onları sizə təqdim edim. İqtisadiyyat elmləri doktoru, professor İsa Məlim Alıyev, Azərbaycan Milli Elmlər Akademiyasının İqtisadiyyat İnstitutunun direktoru. İsa Məlim, xoş gəlmişsiniz. Sağ olun, sizi görməyəm. Mən də həmçinin. Çox sağ olun. Və Milli Elmlər Akademiyasının İnformasiya Texnologiyalarının İnstitutunun direktoru, Elmlər Akademiyasının müxbir üzvü, Elmlər doktoru Professor Rasim Əlim Əlgüliyev. Xoş gəlmişsiniz, Rasim. Sağ olun. Deməli, bugünkü mövzu, əziz tamaşaçılar, innovativ təfəkkür mədəniyyətinə həsr olunub. Nədir bu innovativ təfəkkür mədəniyyəti? İnnovasiya sözü bilirsiniz ki, yenilikdir. İnnovasiya deyəndə təkcə müəyyən bir elmi ixtiralardımı, elmi yenilikləri yox, ümumiyyətlə təfəkkürün yeniliyindən də söhbət gedir. Yəni, problema, baxışın özü yeni ola bilər. Müəyyən bir işdə, texnologiyada yeni bir yanaşmalar, yeni bir üsullar istifadə oluna bilər. Bunlar hamısı innovasiya adıyla qəbul olunmuşdur, həm elmdə, həm idarə etmə sistemində. Və bu baxımdan, əlbəttə, innovasiyalardan danışarkən, yada düşür burada mədəni inqilablar. Bəşəriyyət tarixində nə qədər mədəni inqilablar olub? İlk sivilizasiyalardan da qabaq, sonra davam edib, məsələn, mənəviyyət sahəsində elmin özü böyük inqilab oldu, kitab çapı böyük inqilab oldu və son mədəni inqilablardan ən vaciblərindən oldu internet. Məhz informasiya texnologiyaları və bugün yaqın ki, heç bir ölkədə, iqtisadiyyatda, idarə etmədə, təhsil sistemində, elm sistemində və ilaxır və s. Yəni, mədəniyyətin bütün sahələrində, incəsənət də o cümlədən olmaqla, informasiya texnologiyalarınsız hansı innovasiyalar eləmək olar? Çox çətindir. Çünki hər şey bu saat mütləq o yeni informasiya texnologiyaları dilinlə, metodlarıyla o mühitdə hazırlanıb, sürətli inkişafı təşkil edir. Elədir mi, Rasim Əlim? Əvvəl onu deyim ki, innovasiya sözü innovato sözündən olub, yəni ki, latın sözüdür. Bu, yeniləşmə deməkdir. Bu termin elm ədəbiyyatda, ümumiyyətlə kitablarda ilk dəfə 19-cu əsrin ortalarında rast gəlinir və təəccüblü orasındadır ki, bu termin ilk dəfə kulturoloqlar tərəfindən istifadə olunubdur. Yəni, 19-cu əsrin ortalarına biz bir ekskursiya etsək, görərik ki, bu dövrdə artıq informasiya, o ənənəvi olaraq, o keçmiş o bəşər tarixindən informasiya qıtlığı get-gedə elə bir ki, bolluğa doğru dəyişməyə başlayır. Sizin qeyd etdiyiniz kimi artıq informasiya daşıyıcıları meydana çıxır, kitab demək artıq formalaşıb, inkişaf edir. Jurnalistika peşəsi, qəzetlər, mətbuatlar, yəni artıq informasiyanın daşınması üçün, başqa insanların bölüşdürülməsi üçün imkanlar açılır və bununla yanaşı eyni zamanda elm və təhsildə, texnologiyada inkişaf etməyə başlayır. Çünki 19-cu əsrdə təbiət elmlərinin, dəqiq elmlərinin inkişafının ən yaxşı vaxtıdır. Ona görə də belə bir dövrdə o vaxtları kulturoloqlar innovasiya terminini gətirirlər elm ədəbiyyata və ilk dəfə olaraq demək, bunu tətbiq edirlər Avropa mədəniyyətinin şərq mədəniyyətinə transformasiya
transformasiya olunması prosesində, yəni şərq mədəniyyətinə Avropa elementlərinin gəlməsi, Avropalaşma prosesinin tədricən başlaması, hansısa adət-ənənələrin Avropadan şərqə doğru o qeyd etdiyim informasiya daşıyıcıları vasitəsilə, kitablar vasitəsilə, müxtəlif o demək qəzetlər, müxtəlif jurnallar vasitəsilə təxminən miqrasiya etməsi, Avropadan şərqə doğru miqrasiya etməsi o şərqin gözündən baxanda o gələn məlumatları, gələn o biliklər innovasiya adlanırdı. Yəni elə bir iki bir yeniləşmə prosesi gedirdi və uzun müddət əlbəttə ki innovasiya prosesi elə bu istiqamətdə düşünülürdü. Amma onu da qeyd etmək lazımdır ki digər tərəfdən o iqtisadi prosesin özündə dəyişiklik baş verirdi. Çünki bildiyimiz kimi insanlar fiziki əməkdən başlayıb sonra onun o mexaniki vasitələr meydana çıxandan sonra o mexaniki əmək meydana gəlir. Get-gedə insanlar öz əmək fəaliyyətini yəni ki o məqsəd yönlü fəaliyyətini demək təmin etmək üçün, yəni hansısa öz tələbatını ödəmək üçün özünün enerjisini, resursunu, ayrı-ayrı vəsaitlərə yönəldir, bir nəticə əldə etmək istəyir. Və əlbəttə ki bu nəticəni əldə etmək üçün o kənd təsərrüfatında fərz elə ki fiziki əmək tətbiq olunur. Mexaniki qurğuların vasitəsilə o daxilyanma məhrikləridir, müxtəlif bu mexaniki qurğuların tətbiqi ilə artıq insan öz əməyini mexanikləşdirilmiş əməyin tətbiq eləyir, yəni əmək aləti kimi onlardan istifadə eləyir, nəticə əldə eləyir. Belə bir müddətdə, yəni mən onu qeyd etmək istəyirəm ki, innovasiya terminin o meydana gəlmə müddəti, o tarixi elə onun mahiyyətini açır. Çünki innovasiya nə üçün o termin kimi əvvəllər istifadə olunmayıbdır? Yəni əvvəllər ona görə istifadə olunmayıb ki, fiziki əmək nəticəsində istehsal ortaya çıxırdı, nəticə ortaya çıxırdı, yəni əmtəə istehsal olunurdu. Mexaniki əmək vasitəsilə ortaya çıxan maddi istehsal idi. Amma 19-cu əsrin ortalarından başlayaraq informasiya ilə bu şəkildə davranılması, informasiya daşıyıcıların xarakterinin dəyişməsi, elmin get-gedə artıq belə deyək ki, o təbii demək proseslərin, təbii qanunla uyğunluqların dərk olunması, fizikanın, riyaziyyatın, mexanikanın demək ki, inkişaf etdirilməsi artıq ortaya bir növ əmtəələşmə potensialı olan, əmtəələşmə perspektivi olan bilik ortaya çıxdı. Bəli. Çünki humanitar biliklər öz yerində, yəni humanitar biliklərin özünün əmtəələşməsi mümkün deyildi. Ona görə təbiət elmlərinin meydana çıxması, inkişaf etdirilməsi, qanunla uyğunluqların ortaya çıxması, müxtəlif riyazi modellər və s. bütün bunların hamısı artıq tətbiq olunmaq ehtimalı ortaya çıxartdı və beləliklə cəmiyyətdə o dediyim kimi intellektual əmək meydana çıxdı. Yəni intellektual əmək həmişə olubdur əlbəttə, amma o intellektual əmək ortaya əmtəyə qoya bilməyibdi. Çünki həmişə maddi istehsal qoyub ortaya, amma o intellektual əmək artıq informasiya xarakterli, informasiya təbiətli, müxtəlif belə deyək ki, o biliklərin ortaya qoyulması və bunların iqtisadiləşmə prosesinin başlanğıcı qoyuldu. Və beləliklə bu prosesində qeyd etdiyiniz kimi müxtəlif informasiya inqilablarından, elmi texniki inqilablarından keçərək artıq o keçən əsrin ortalarından kompüterin, internetin meydana çıxması yenilik ortaya çıxartdı. Yəni informasiya texnologiyalarının meydana gəlməsi, cəmiyyətin simasının dəyişməsi artıq ümumiyyətlə bəşər tarixində yeni bir eranın başlanmasını gətirib çıxartdı. Yəni qeyd etdiyim kimi aqrar cəmiyyətdə fiziki əmək istifadə olunursa, sənaye cəmiyyətində o mexaniki vasitələr öndə idisə, amma postsənaye cəmiyyəti, yəni informasiya cəmiyyəti, başqa sözlə dediyimiz kontekstdə onu biliklər cəmiyyəti deyə bilərik və o biliklər cəmiyyətinin ortaya qoyduğu o əmək intellektual əməkdir və bu əməyin reallaşdırılması insanlardan yeni təfəkkür tələb eləyir. Yəni innovativ təfəkkürdən söhbət gedir, kreativ təfəkkürdən söhbət gedir, yaradıcı təfəkkürdən söhbət gedir. Yəni əvvəlki əmək formalarında bu təfəkkürə ehtiyac yox idi. Yəni innovativ təfəkkür o informasiya cəmiyyətinin, biliklər cəmiyyətinin ortaya qoyduğu, insanlardan tələb etdiyi mədəniyyət demək formasıdır. Ona görə də innovativ mədəniyyətlərdən də həm fərdi innovativ mədəniyyətdən söhbət gedir, eyni zamanda artıq hansısa bir kollektivin, əgər orada bir elmi iş aparılırsa, orada hansısa bir elmi nəticə uğrunda hansısa bir araşdırmalar aparılırsa, kollektivin innovasiya mədəniyyətindən söhbət gedə bilər. Ondan sonra ümumiyyətlə cəmiyyətin özündə o biliklər iqtisadiyyatının formalaşdırılması, biliyin əmtəyə çevrilməsi, yəni artıq o biliyin son hədəfə çatdırılması. Çünki əvvəllər də bilik ortaya qoyulubdur. Yəni bunu etiraf etmək lazımdır ki, bilik bir günün, iki günün və ya da bir əsrin, iki əsrin də ortaya çıxmayıbdır. İnsan varsa həmişə bilik var. Sadəcə olaraq həmin bilik əmtəyələşmə imkanı olmayıbdır. Çünki mühit elə olub ki, həmin o bilik əmtəyələşməyibdir, insanlara hansısa bir əmtəyəni, qeyri-maddi demək məhsulu ortaya qoymayıbdır. Qeyd etdiyi müddətdən başlayaraq belə bir əmtəyənin ortaya çıxması, insanların artıq bu demək əmtəyədən istifadə edərək yeni texnologiyaların ortaya çıxması, az belə deyək ki, zəhmət çəkməklə artıq o dediyimiz o intellektual imkanlardan istifadə etməklə artıq insanlar maddi nemətləri çox asanlıqla əldə edirlər, maddi nemətlər bolluq yaradırlar.
Yəni cəmiyyətdə artıq insan özünün əsl mahiyyətinə qayıdır ki, insan ən şuurlu məxluqdur, ən şuurlu deyək ki, o bio aləmdə demək ki, subyektdir. Ona görə də insan artıq o biliyi istehsal etməklə o öz əməyini reallaşdırmalıdır və intellektual əməyində motivasiyası, istənilən əməyin motivasiyası olmalıdır. Yəni əmək sərf olunursa, enerji sərf olunursa və s. sərf olunursa, onun son nəticəsi insan üçün maraqlı olmalıdır. İntellektual əməyində motivasiyası olmalıdır. Yəni alimlər zəhmət çəkirsə, alimlər zəhmət çəkirsə, öz intellektual əməyini reallaşdırırsa, onun nəticəsi olmalıdır. Nəticəsi də əlbəttə ki, o innovativ mühitdən keçir. Yəni biliyin praktikə tətbiq olunması, insan fəaliyyətinin bütün sahələri üzrə, istər mədəniyyət olsun, istər sosial mühit olsun, istər tibb olsun, təhsil olsun, digər sahələr olsun, orada innovativ bir mühit formalaşdırılmalıdır ki, ortaya çıxan bilik əmtəlləşmə imkanları qazansın, tətbiq olunsun, ortaya mənfəət çıxsın, o mənfəətdən həm onu ortaya qoyan o biliyin sahibinə çatsın, yəni onun o maddi vəziyyəti, onun demək ki, imkanları artsın, eyni zamanda cəmiyyət qazansın, eyni zamanda o innovativ mühitin formalaşmasını ona həyata keçirən, o cari işləri həyata keçirən insanlar demək bundan bəhrə götürür. Beləliklə, biliklər isə formalaşsın. Çox sağ olun, Rasim müəllim. Çox gözəl siz açıqladınız bu problemi və bir daha biz görürük ki, həqiqətən, bax, bu innovativ təfəkkür mədəniyyəti bilavasitə intellektual mədəniyyətlə nə qədər sıx bağlıdır və bugün bütün dünyada olduğu kimi Azərbaycan da yavaş-yavaş biliklər cəmiyyətini formalaşdırır və bu baxımdan çox maraqlıdır ki, bizim hörmətli prezidentimiz də məhz Azərbaycanın strateji resursu kimi insan kapitalı məsələsini qoyub ortaya, o vəzifəni qoyub ziyalıların, bütün xalqın, cəmiyyətin qarşısına və təbii ki, insan kapitalından danışaraq və innovativ təfəkkür mədəniyyəti nöqtə-nəzərdən biz daha aydın görürük ki, bəli, burada söhbət gedir fiziki qüvvədən yox, burada söhbət gedir birinci növbədən mədəniyyətdən, əqli və mənəvi, yəni ruhi mədəniyyətdən bütövlükdə. Ruhi mədəniyyətində aparıcı qüvvəsi əqli mədəniyyətdir. Çünki mənəvi mədəniyyət nə qədər gözəl olsa, əqli mədəniyyət inkişaf eləməsə, intellektual mədəniyyət inkişaf eləməsə, o insan çox zəifdir. Nə özünü xilas edər, nə ailəsini, nə millətini. O Quran-ı Kərimdə də var, Peyğəmbərin kəlamlarında da biz bu mövzuya toxunmuşuq. Bax, bu baxımdan, İsa müəllim, biz bilirik ki, müasir dünyada məsələn 7-8-9 ölkəni götürsək, ən inkişaf etmiş ölkələrin, orada məhz bu innovativ təfəkkür mədəniyyəti və intellektual mədəniyyətinin hesabına bu ölkələrin qüdrəti əldə olunmuşdur. Elə aşağı-yuxarı ABŞ-ın, elə deyək ki, belə təxminən 70%-i məhz biliklərin istehsalı və satışı hesabına onların deməli büdcəsi formalaşır. Yəni bu iqtisadiyyatın məhz innovativ və məhz intellektual yüksək səviyyəsini təmin edən dövlət yanaşmasıdır. Evet. Bax bu baxımdan İsa müəllim, bizdə Azərbaycanda perspektivlər necədir? Yəni intellektual mədəniyyətin üstünlüyü və birinci növbədə həmin iqtisadiyyatda, çünki iqtisadiyyatda daimə bu texnologiyalar dəyişməlidir ki, rəqabətə dözümlü olsun Azərbaycan. Bu da yalnız intellektdan və innovasiyalardan. Tamamilə çox yararlı bir söhbətdir bu söhbət. Çox sağ olun. Nizami Gəncəvidə belə bir söhbət var ki, yemək içməyi bu dünyada sən öküzdə atda da görə bilərsən. Yəni insan tək yeyib içməklə tox ola bilmir. Əhsən. O mütləq ağıl dərəkə ilə bütövlük yaratmalıdır. Bu bütövlük yaratmaq üçün də bu yol hamısı sizin dediyiniz o gözəl qoyuluşun kökü elmidən başlayır. Demək ki, Azərbaycan cəmiyyəti olaraq elmin inkişafına xüsusi diqqət yetirilməlidir. Bu diqqət yetirilib, hardasa elmin inkişaf proqramı hazırlanıb, strategiyası müəyyənləşdirilib cənab prezidentimiz tərəfindən və ardıcıl olaraq bu pillə-pillə həyata keçirilməsi bizə şəxsən çox maraqlı gəlir və bunu sanki bir hava su kimi biz gözləyirik. Bu yaxınlarda elmin inkişaf fondunun artıq layihələrin demək ki, elan eləməsi də bizi sevindirir ki, orada xüsusi bəndlər var ki, yalnız innovasiya əhəmiyyətli mövzulara xüsusi diqqət yetiriləcək və biz bundan demək ki, qabağa çıxmağa çalışacaq. Təbii ki, Azərbaycan cavan bir ölkədir. Azərbaycan birdən-birə yüksək inkişaf etmiş ölkələrlə sırasına girə bilməz, amma mütləq girməlidir və bu yolu gedir. Bəli. Maraqlı buradadır ki, çox sürətlə gedir. Amma haradasa belə hesab edir ki, bu sürət bir də artmalıdır. Daha sürətlə getməlidir.
Çünki ümumi axında geçsək, görəcəyik ki, biz çox illər ərzində hələ onların səviyyəsinə çata bilmərik. Çünki onlar da öz səviyyələrindən daha yuxarı səviyyələrə əlatırlar. Təbii. Proses gedir, dayanmır. Bəli, bəli, tamamilə düz. Belə olan halda biz daha ciddi, radikal şəkildə elmin, təhsilin inkişafına xüsusi diqqət yetirməliyik. Və bu əsasda da bizim bilirsiniz xalqımızın başqalarından da fərqli cəhətlər var ki, elmi baxımdan, düşüncə baxımdan çox qabiliyyətlidirlər. Bu qabiliyyəti, elmi bu bir istiqamətə, düzgün istiqamətə yönətməklə artıq biz bu nailiyyətləri əldə edə bilərik. Və bizim də lütfüzadəmiz var, dünya səs alan. Biz amma arzu edirik ki, lütfüzadələrin sayı daha çox olsun. Mən hesab edirəm ki, ictimai elmlərlə yanaşı, texniki elmlərin inkişafına xüsusi diqqət yetirilməlidir. Bəli. Cəmiyyətdə hüquqşünas iqtisadçılarla yanaşı texniklərin, mexaniklərin sayı da artmalıdır. Mühəndislərin. Bunun üçün mühəndislərin sayı xüsusi artmalıdır. Bunun üçün də bir baza yox idi. Amma indi ki, bizim dövlətimiz, xüsusən cənab prezidentimiz sənayenin inkişaf etdirilməsi ilə bağlı öz proqramını açıqlayanda adam inanır ki, bu hadisələr baş verəcək, mütləq tələbat yaranacaq elmi biliyə tələbat yarandıqda isə inkişaf başarılıb gedəcək. Və yaxud da kosmik fəziyə aid, bu yaxınlarda yerin kosmik pekin buraxılması məsələsi çox ciddi alimlərimizi düşünməyə vadar eləyəcək. İstər-istəməz onun idarə edilməsi, saxlanılması, qorunulması və digər dərəcədə demək özümüzün kimya sənayesi, neft kimya sənayesinin inkişafı da yeni sahələrin meydana gəlməsi hesab olacaq. Demək, bizə Azərbaycana götürdükdə çoxlu pulla yanaşı, çoxlu iqtisadiyyatımızı idarə edə bilən alimlərə ehtiyacımız var, ziyalılara ehtiyacımız var, mühəndislərə, bəyək texniklərə ehtiyacımız var. Və bütün yenilik, elmi yenilik, innovasiya bu alimlərin beyninə keçməklə yarana bilən bir məhsuldur. Əks tədbirdə öz-özünə yarana bilməz. Çox sağ olun, İsa müəllim. Yəqin ki, biz ziyalı olaraq, alim olaraq gərək bu prosesin daha da səmərəli olmasına kömək eləyir. Yəni, mənim sözümün canı odur ki, kadrlar hazırlığını daha yüksək səviyyə qaldırmaq lazımdır. Yəni, alimləri və o alimlər bağlı olmalıdır. Həm iqtisadiyyatla çox sıx, həm idarə etməklə. Bax, bu baxımdan universal kulturoloji biliklərin istehsal olunması, yayılması çox vacib bir məsələdir. Çünki bütün sahələrdə, idarə etmədə, iqtisadiyyat sahəsində, təhsildə nə qədər bilikli kulturoloqlar işləsə, bir o qədər onlar bütün o əlaqələndirmə proseslərinə kömək edə biləcəklər. Çünki bu qərbin praktikasıdır ki, biz də gərək ondan səmərəli istifadə eləyək. İnnovativ mühitin özü birbaşa informasiya texnologiyalarına bağlıdır. Çünki qeyd etdiyimiz kimi, innovativ mühit qeyri-maddi əmtənin satışı ilə reallaşdırılması da məşğuldur. Və indi əlbəttə ki, hər növ informasiya ilə yox, söhbət gedir qabaqcıl biliklərdən, qabaqcıl texnologiyalardan, know-how-lardan, indi belə bir terimdə istifadə edirlər. Rəqabətə dözümlü rəqabətə olmalıdır. Dözümlü, bəli, indi mən bir məqama da toxunmaq istəyirəm ki, həmişə bilik, yəni ki, son zamanlar, son əsrdə demək, tətbiq olmağa başlayır. Yəni, biliyin hansısa bir formada ortada məhsula çevrilir. Yəni keçmiş o bizim keçmiş o Sovet vaxtında da biliklər tətbiq olunurdu. Qeyd etdiyiniz o demək ki, fikir tamamilə doğru, çünki hamısı tətbiq olunurdu. Amma orada rəqabət mühiti yox idi, bazar iqtisadiyyatı yox idi. Ona görə innovasiyanın özünün daxilində bir rəqabət olmalıdır. Rəqabət var. Ona görə də innovasiya innovativ mühitin özü çox belə mürəkkəb bir xarakterə malik olan bir prosesdir. Çox sadə proses deyil. Yəni ki, birinci son demək istəyirəm ki, artıq o innovasiya özü bir elmi istiqamətə çevrilib, bir innovatika adlı bir elmi istiqamət ortaya çıxıbdır və bunun özünün əgər o demək, tərkib hissəsinə baxsaq, görərik ki, orada informasiya texnologiyaları da var. Qaydaları var. Bəli, informasiya texnologiyaları var, menecmenti, innovasiyanın menecmenti var, innovasiyanın siyasəti var, innovasiyanın riski var. Çünki innovasiyanın özündə o innovasiya layihələrin özündən idarə olunması riskləri tələb edir. Alimlər öz biliklərini, hansısa kollektivlər öz biliklərini həmin mühitə etibar etmirlər. Çünki intellektual mülkiyyətin qorunması məsələsi ortaya çıxır. Yəni, mən o biliyimi verirəmsə, əlbəttə ki, məndə bir zəmanət olmalıdır ki, mənim biliyim plagiatlı, piratçılıq yolu ilə başqaları tərəfindən ələ keçirilməsin. Çünki intellektual mülkiyyətin özü strateji resursdur. Bu, görürsən ki, çox böyük, belə deyək ki, iqtisadi mənfəət gətirə bilən bir demək, məhsuldur. Ona görə də innovativ mühitin formalaşması üçün bir islahatlar keçirilməlidir. İndi o məsələyə qayıtmaq istəyirəm ki, ölkəmizdə son zamanlar, yəni informasiya
cəmiyyətinin formalaşması, informasiya texnologiyalarının geniş tətbiq olunması ölkəmizdə informasiya cəmiyyətinin özünün bətnində, tərkibində bir biliklər cəmiyyətinin formalaşması, elmin təsirinin bir aparıcı bir mövqeyə gəlməsi artıq o dediyim kimi elmin üzərinə, təhsilin üzərinə və digər o informasiya istehsalı ilə məşğul olan sahələrin üzərinə bir iqtisadi vəzifə qoyur. Yəni əvvəl maarifləndirmə, təbliğat, insanları savadlandırma, hansı nəticələri əldə etməklə qənaətlənmək yox, əldə olunmuş biliklərin iqtisadi dəyərə çevirməkdən söhbət gedir. Ona görə də ölkədə ölkədə formalaşan bu iqtisadiyyatın özündə sizin də qeyd etdiyiniz kimi o xam mala söykənən, təbii resurslara söykənən iqtisadiyyatdan informasiyaya, xüsusən də innovasiya yönümlü iqtisadiyyata demək yönümlü bizdə proseslər gedir. Yəni məhz buna görə də dövlət başçımız tərəfindən elmin inkişafına dair milli strategiyanın özündə də məhz o innovasiyalı o proseslərin yaranması, innovasiya mühitinin formalaşdırılması və innovasiya mühitinin özündə çoxlu qeyd etdiyim kimi problemlər olduğu kimi onlardan biri də məhz bu prosesləri həyata keçirən innovasiya mərkəzlərinin formalaşdırılması, innovasiya mərkəzlərinin yaradılması. Yəni bu innovasiyanın bir tərəfi elmdirsə, onu o qabaqçıl, o kreativ təfəkkürlə o bilikləri tapmaq, öz aktual problemləri tapmaq, dünyada o bazar iqtisadiyyatının nəbzini tutmaq, nə alınır, ona hansı tələblər var, onları müəyyənləşdirmək, elmi problemləri müəyyənləşdirmək, bu günləri təsadüfən hansısa bir problemi götürüb onun üzərində baş sındırmağın mənası yoxdur. Birincisi, ölkənin xalqı marağından çıxış etmək lazımdır, çünki ölkənin iqtisadiyyatında bilikləri istəyən formalaşdırmaq lazımdır. Eyni zamanda dünyada artıq qloballaşma proses getdiyi üçün dünyada o bazarın xarakterini, tələbatını bilmək lazımdır ki, Azərbaycan elmi, Azərbaycan alimləri hansı problemlərin üzərində çalışsınlar, hansı aktual problemlərin üzərində çalışsınlar ki, onlar iqtisadi mənfəət çəkilsinlər. Seçim düzgün olmalıdır. Məhz burada innovativ təfəkkür, məhz burada innovativ mədəniyyət tələb olunur, məhz burada innovativ təfəkkür tələb olunur. Çünki alimlərimiz indi bizim bir kollektivdə işləyir, yəni elmi ictimaiyyətdə hamı bir-birini tanıyır. Yəni artıq o səmərəsiz məsələlərlə, problemlərlə məşğul olmanın mənası yoxdur. Bəzən görürsən ki, keçən əsrin ortalarından bizim hörmət etdiyimiz alimlər o problemlərin əsrinə çevirdilər. O problemlər artıq onun iqtisadi perspektivi yoxdur. Onlar elə bilir ki, innovativ belə də perspektivi yoxdur. Yəni artıq Azərbaycanda formalaşan iqtisadiyyatın özünün prioritetləri dəyişir. İslam əlimin qeyd etdiyi kimi Azərbaycanın yeni iqtisadi inkişaf modeli yaxın gələcəkdə qeyd etdiyimiz kimi artıq o biliklərə söykənən, biliklərə əsaslanan innovasiya iqtisadiyyat əsasına qurulmalıdır. Çünki biz qeyd etdiyimiz kimi eyni zamanda dövlət başçımızın o çağırışı var ki, o bizim qara qızıldan ağ qızıla çevirmək elə onun özü bizim Azərbaycan iqtisadiyyatının əsas vektorunu müəyyənləşdirir. Çünki həmin o çağırışın mahiyyətində məhz o qabaqçıl insan resurslarının, yəni yüksək keyfiyyətli, səvatlı insanların yetişdirilməsi ölkəmizdə bu işlər gedir və bizdə də o bəzən görürsən ki, o bəzi ixtisaslar üzrə kadr hazırlama mümkün olmur. Həmin kadrları biz ölkədən kənarda dövlət başçımız tərəfindən xaricdə Azərbaycanlı gənclərin təhsil alması üçün dövlət büdcəsindən müəyyən vəsait ayrılır və həmin o gənclər qeyd etdiyimiz ki, bu innovativ mühitin tələb etdiyi ixtisaslar üzrə kadr hazırlanır. Və yəni Azərbaycanda da müəyyən artıq təşkilatı işlər görülür, yəni innovativ qurumlar, innovasiya mərkəzləri formalaşdırılır. Və onu da mən qeyd etmək istəyirəm ki, hər bir cəmiyyətin özündə innovativ bir potensial vardır və onu da qiymətlərin indeksləri vardır. Yəni mən belə bir misal çəkmək istəyirəm ki, bir stəkan suyu götürərsən, tökərsən qumun üzərinə tamamilə o suyu hopdura bilər. Torpağın, gilli torpağın üzərinə əlavə edərsən, həmin o suyun bir qismi gedər, bir qismi qalar üzərində. Asfaltın üzərindən tökərsən həmin suyu, görərsən ki, həmin su qaldı o asfaltın üzərində. Bilik də cəmiyyətə münasibətdə bu şəkildədir. Elə cəmiyyətlər var, elə inşaat edilmiş cəmiyyətlər var ki, o biliyi qum kimi hopsur özünə. Tez onu innovativ mühitin xarakteri. Nə gözəl siz misal çəkdiniz. İnnovativ o mühitin xarakteri elədir ki, onun innovativ potensialı çox yüksəkdir. Artıq orada demək yaşayan insanların da təfəkkürü innovativ təfəkkür. Yəni insanların özləri o qabaqçıl demək biliklərin tez tətbiq etməsi, innovativ mühitin özünün o qanuni sosial iqtisadi münasibətlərini tənzimləyən mexanizmləri mövcud olması, demək çevik qurumların ortaya çıxması, o dediyim o çevik təşkilatı hüquqi mexanizmlərin, iqtisadi mexanizmlərin ortaya çıxması, vergi görüm münasibətlərinin bu məsələyə yönümlü demək təkmilləşdirilməsi o innovativ o potensialın daha da yüksək olmasına qeyd etdiyim kimi yeni biliyin ortaya çıxması, o dediyim torpaq kimi onun hopması
və onun mənfəətə çevrilməsi. Mənfəətdən də qeyd etdiyim ki, o bilik istehsal eləyən həm şəxsin, həm kollektivin, həm də cəm olaraq Azərbaycan büdcəsinə onun təsir demək tövbə verməsi, bu siklin qapanması, yəni bu dövrənin qapanması bilikdən, bilik istehsal edənlərin o maddi cəhətin yaxşılaşması, onların nəticəsi olaraq yeni bilin ortaya çıxması, yeni texnologiya ortaya çıxması, özdə ki, bazar, həm Azərbaycan bazarı yox, dünya bazarına bu bilin çıxardılması, o mənfəətin əldə olunması, bax, bu dövrənin qapanması innovativ mühitin özünün səviyyəsini, onun o indeksinin yüksək qiymət almasını xarakterizə edir. Məsəl üçün, dünyada elə xalqlar, elə ölkələr var ki, ora bu günləri sən texnologiyanı laf belə pulsuz, parasız da aparasan, çoxlu biliyi aparasan, çoxlu hansı sayıda qavrama hazır deyil. Hətta onu mən qeyd etmək istəyirəm ki, dünyada ölkələrin inşaat sektorları müxtəlifdir. İndi bu günləri fenomen kimi deyirlər ki, Cənubi Koreya, Yapon, o birisi, bu birisi, bunların özlərində tarixdən gələn bir innovativ təfəkkür vardır. Yəni, onlar o qabaqçıl bilgilərini tətbiq etmə imkanları vardır. Yəni, onların müvəffəqiyyətlərin səbəbləri müxtəlifdir. Yəni ki, ölkədə gedən iqtisadi islahatlar, müxtəlif elmi təsir, müxtəlif bunların hamısı qəbuldur. Amma eyni zamanda onların təfəkkürünü bir rengenə versək görərik ki, o rengenin içərisində, o rengen göstərəcək ki, onların beynində o kreativ, innovativ təfəkkür var, o biliyə. Bilirsiniz, o mədəniyyətin tərkibində o hissələr var. O var ki, o insanların özündə bir hazırlıq var ki, o biliyi qəbul edib tez onu belə deyək ki, tətbiq etmə imkanları var. Çox gözəl nöqtəyə gəlib çıxdıq. Mən hər ikinizə də təşəkkür edirəm. Çox olduqca gözəl fikirlər söylədiniz. Sizə müəllim, siz də, Rasim müəllim, siz də. Doğrudan da, əziz tamaşaçılar, siz yaqın ki, diqqətlə bugünkü verilişi izlədiniz. Gördünüz nə qədər gözəl fikirlər səsləndi. Əlbəttə, Azərbaycanın qüdrətli olması üçün, xalqımızın, millətimizin, cəmiyyətimizin, dövlətimizin qüdrətli olması üçün, deyir, tək əldən səs çıxmaz. Gərək hamımız birləşək. Əlbəttə, elm aparıcı qüvvədir. Əlbəttə, ən vacib istiqamət, inkişaf olunmalı bir sahə ruhi, yəni əqli və mənəvi mədəniyyətdir. Əqli mədəniyyətində əsasını təşkil edən elmlə təhsildir. Bunlar da biri-biri ilə bağlıdır. Yüksək elmi biliklər verməyən təhsilin effektivliyi olmaz. Və əksinə, yaxşı təşkil olunmuş, effektiv təhsil olsa, onda elmimizdə daha yüksək inkişaf eləyər. Eyni zamanda bu innovativ təfəkkür mədəniyyəti, gəri çalışaq siz demişkən, asfaltın üstündə qalmasın, hopsun, bütün xalqa, hər bir azərbaycanlı təfəkkürdə də belə tənbəl olmasın, həməşə yenilikli fikirləşsin və digər tərəfdən, yaqın ki, qanun vericilik nöqtəyi nəzərdən, idarə etmə nöqtəyi nəzərdən, ziyalıların dəstəyi nöqtəyi nəzərdən, biz gəri bu prosesə kömək eləyək ki, tələbat olsun bu innovativ fikirə. Hər müəssisədə, hər idarədə, hər kampaniyada, həm firmada, hər iqtisadi müəssisədə məhz o innovativ düşünən insanlara xüsusi diqqət olsun, qayğı olsun və şərait yaradılsın ki, azərbaycanlılar kifayət qədər ağıllı millətdir. Ki bunlar təfəkküründə belə tənbəl olmasın. Yeni ideyalar, onları dəstəkləmək lazımdır, qorumaq lazımdır. Haradasa ki, bu proses inkişaf eləsin. Necə bilirsiniz? Çox sağ olun. Yaqın ki, tamaşaçılar da bu haqda bizi ilə razı olarlar və hər bir azərbaycanlı bəlkə bugündən sonra çalışar. Asılı olmayaraq kəndlidir, fəhlədir, sürücüdür, fərq etməz. İnnovativ düşüncə, təfəkkür mədəniyyətini özündə inkişaf eləməlidir. Beləliklə, həm özünə daha böyük qüdrət qazanar, həm ailəsinə, həm millətinə, həm də bizim dövlətimizə. Əziz tamaşaçılar, bununla da bugünkü verilişimiz sona çatdı. Sağ olun, gələn görüşlərə.